Azərbaycan diaspora təşkilatlarının başçıları, yəni bu hakimiyyət kimi istəyirsə onları, yəni onlara pul verir, dəstək verir və bunlar da əlbəttə ki, öz ətrafında adam yığırlar və bu diaspora təşkilatları, yəni hökumət işlədiyi diaspora təşkilatları yalnız tanıyırlar. Ona baxmayaraq ki, hər bir ölkədə çox sayılı, tutaq ki, Belçikada 4-5 dənə diaspora təşkilatı var, Niderlandda daha çoxdur, digər ölkələrdə də. Amma bunlar bilirsiniz, hansısa yəni hökumətlə birbaşa işləyən adamları seçirlər. Bir çox hallarda bunlar keçmiş polis işçiləridir. Tutaq ki, Niderlandda, Belçikada biz görürük ki, çox vaxtı polis işləyir. Tutaq ki, Niderlandda bizim diaspora təşkilatlarından birinin rəhbəri, o da keçmiş polis işçisidir. Vaxtı ilə Avropaya yəni cinsi azlıq kimi gəlibdir ki, Azərbaycanda buna imkan vermədilər bunun öz haqlarını ifadə etsin və burada bax ki, Avropa ölkələri buna sığınacaq. İndi də gedir İlham Əliyevlə orada görüşlər keçirirlər. Yəni bu özü bilirsiniz, bir abırçılıqdır. Ümumiyyətlə o insanlar ki, gəlib burada Avropa ölkələrində, bunlar heç kəs elə belə iqtisadi məsələlər Avropada sığınacaq almaq üçün yeganə yol, sən gələk burada sənin haqların insan haqlarının pozulması ilə bağlı sən gəlirsə sığınacaq al. Amma bir çoxları təəssüflər olsun, biz görürük ki, artıq vətəndaşlıq alandan sonra bunlar o adamlar ki, gəlib burada deməli komissarlıq qarşısında ağlayırdılar ki, bizi Azərbaycanda incidirlər, diktator, İlham Əliyev diktator bizi sıxır edir. Sonra görürsən ki, bu vətəndaşlıq alandan sonra İlham Əliyevi dəstək mitinqlərində İlham Əliyevin şəkilləri ilə çıxırlar. Yəni bu xüsusi bir adamlardır. Sonra da bunları hakimiyyət cəlb edir, pul ayırır və bunlar da demək olar ki, hər bir ölkədə elə bir icra başçıları kimi özlərini başlayırlar aparmaq. Artıq bunlara deməli kiraya ofis alınır, avtomobil alınır və bunlar da elə bir belə yerli bir icra başçısı kimi özlərini aparırlar. Eyni zamanda da bizim səfirliklərdə deməli təhlükəsizlik nümayəndələrinin də işi birbaşa bu diaspora təşkilatları ilə işləyir. Mən bir dəfə mən 3 ölkədə səfir idim də, Belçikada, Niderlandda və Lüksemburqda. Və bu ölkələrdə daha çox Niderlandda Azərbaycan diasporalı sayılar ən çox oradadır. Belçikada biraz az, Lüksemburqda da mən o qədər bilmirəm, orada lap azdır. Və bunların, mən dəfələr bunlarla görüşlər keçirəndə demişdim, mən istəyirəm ki, ümumi tədbirlər keçirək. Novruz bayramıdır, tədbirlər bir-birimizlə əlaqəmiz və ümumiyyətlə dəvət etmişdim ki, siz hamımız, biz gərək bir yerdə olaq, birgə olaq, bir vətən üçün nəsə eləyək. Və bir gördüm ki, mənlə nəsə diaspora komitəsi mənim fəaliyyətimlə bağlı narazılığını ifadə edir. Və diaspora komitəsinin rəhbəri Brüsselə bir dəfə gələndə mən dedim ki, bəs Nazir, bəs sizin təşkil, bəs nəyə görə nədən narazı? Söhbət Nazim İbrahimovdan gedir. Bəli. Mən deyək ki, sən onları nəyə görə birləşdin? Deyim, baxıb, bizim məqsədimiz deyil Azərbaycanlılardır. Deyim, yox, sən deyirsən, dünyadan başlayın. Deyim, bizim diaspora komitəsinin əsas vəzifəsi diaspora təşkilatları parçalamaqdır. Onlar birləşməsinlər, onlar hansısa siyasi platforması olmasın. Yalnız birinlə, yəni o ki, dövlətlə, hakimiyyətlə işləyir, onu qabağa vermək, ona pul ayırmaq ki, digərləri də onun ətrafında olsun və bu hökumət yönüllü diaspora. Biz gördük, Rusiyada bunu tətbiq edirlər, digər ölkələrdə də və bu əlbəttə ki, acınacaqlı bir səhnə idi.